kanala abone olmağı ve bildirişler açmağı unutma. Hee, buradasan, sağ ol ki zorsan, sağ ol ki yaxşısan. Erenlə Mikasa hanı? Ala, nə bilim, bilmirəm, deyə bilmərəm heç nə. Xatırlayırsınız, axırıncı zəfə onların üstünü diyu elədilər, yekə belə o tüfəng nədir? Ala, topla vurdular, öldürmək istədilər. Biz də belə əlinə belə, oh, şeylədik, saxladıq topu, heç nə, sağ qaldıq. Mən Trigintercept'im, bu arada bunlarla heç bir aidiyyətim yoxdur, bunları tanımıram. Daha doğrusu, real həyatda tanımıram. Daha doğrusu, mən nə danışıram, babşə? Nəysə, Daz deyir ki, babşə, bunlar hamısı şoka düşüb, çünki axırıncı dəfə gördükləri səhnə heç də bunların gözlədiyi səhnə deyildi. Eren Titana dönüşə bilir. Necə də gözlənilməz plot twist idi də, necə gözlən... Bu nə eləyir, əla? Qarnı ağrıyır. Acsan. Hə, gözləmirdilər ki, Eren Titana dönüşür. Mikasa da gözləmirdi. Yanındakı erməni Armin də gözləmirdi. Bunlar hamısı şokdadır ona görə. Ona görə də... A, Marco. Sən sağsan hala. Bıy, spoiler. Baxmayın bura. Bu videonun bu hissəsinə baxmayın. Deməli, mən bu animəyə baxmışam, bunun mangasını oxumuşam. Ona görə də sizə mən oyundakı şeyləri tərcümə eləməyəcəm. Daha çox öz sözlərimlə izah eləməyə çalışacağım konkret anları, momentləri. A, təkrar oynayırıq buranı. Nə əcəb? Hə, heç nə. Bir növ bölüm özəti olar. Ya, beləcəniz gəlir, Eren onları qoruyur, əlini çıxarır qabağa, Titan sümükləri zadı çağırır. Necə eləyir, onu bilmirəm. Çünki normalda Titana dönüşəndə insan Titanın peysər hissəsində olur. Ay, bilər, mən nə fikirəşirəm, mən də danışıram ola. Sizə YouTuber olmaq istəyənlərə maraqlı bir tip. Heç vaxt yuxudan oyanan kimi video çəkməyə oturmayın. Mən elədiyim kimi. Hapsi o hazırdırlar. Yox, hazır deyirlər. Çünki görürsünüz. Bax, nə baxın, Eren o Titanın peysər hissəsində deyil. Mənə bu məntiqsiz gəlir. Nə babaq göz var, fikir verin. Hani Eren? Yoxsa oradadır, hala mən səhv salmışam. Ya, yox. A, yox, düzdür. A, ayaqları da yerə girim onları, niyə? Nə baş verir, nə deyir? A, deməli, bu videoya baxırsınız, sizə əvvəlcədən xəbərdar eləməliyəm ki, çoxlu-çoxlu spoiler gəlsiniz, amma bir o qədər də əyləncəli özət alacaqsınız, yəni heç baxmaq istəmirdinizsə bu animeyə və ya planlaşdırırdınızsa, amma vaxtınız yoxdursa bu videoya baxa bilərsiniz, daha doğrusu bu video seriyasına. Hə, Mahmud deyir, diqqət! Mən onun adını Mahmud qoymuşam. Hər şey indi izah edəcəm. Trostu necə yerə qaytaracağımızı, planını. Mən sizə təqdim eləmək istəyirəm Eren Yeager-i. Hə, artıq bir çox şeyi keçdilər bunlar. Elə bir növ skip elədik də. Tema nədir uşaqlar? Bu Eren'in tərəfinə durdular. Əskərlərin bəziləri, Levi falan. Levi görəcəksiniz kimdir. Levi bütün qızların kraşıdır. 12 yaşdan 19 yaşa qədər qız və oğlanların kraşıdır Levi. Deməli, tema nədir? O buna qəyyum çıxır daha doğrusu. Deyir ki, gəlin, mən onun arxasındayım, zırpırt, mənlik deyir, nəsə olsa. Və bunlar bu əskəriyə alırlar Eren'i. Eksperiment keçirməyə başlayırlar ki, Eren idarə eləyə bilərmi o Titanı çağırdığını bir daha. Və məlum oldu ki, hə, çağırır, idarə eləyə bilir və qərara gəlirlər ki, Eren gözündən istifadə eləyərək o cındır Titan var da deşiyi açan təpiklə. Bir nənəsi təpiklə açmışdı, bir nənəsi də o şey Titan idi, zirəhli Titan. Nəysə, divarda yaranan deşiyi Erenin gücü ilə aradan qaldırmaq istəyirlər. Eren yekə daşı çiyninə qaldırıb, aparıb tutmalıdır, şeyə, qapıya qoymalıdır, deşiyə. Nəysə, bu insanlar deyir ki, yox, biz Titana dönüşən adam istəmirik aramızda. Bu General Mahmud, ya da Pixis. Pixis çox pis deyil, çox səviyyəsiz addır. Mahmud da deyir ki, yox da, yəni sizin ailəniz ölə bilər arada, zırt, pırt, nə bilim. Nəysə, bunları inandırır, loxluyur ki, siz bu Eren sizin adamlarınızdan biridir, yəni sizin dostunuzdur. Normal insandır, prosto anormaldır. Uzun sözün qısası, Pixis inandırır ki, Eren'in köməyi ilə biz insanlıq qalib gələcək Titanlara və ya bunu burada eləyəcəyik, ya da ki, burada öləcəyik. Gəl, dəyişək bir dənə. Sənin ananı! Buna baxı!
Baxıya. Al. Gözdə qırılmış barmaqları sənin götünə soxacam, sən gözdə. Ha, vəsio, yadıma düşdü. Nə oldu ala? Ay da, vaxtında əyilmə. Cındıra bax. Cındıra bax, vaxtında əyildi. Davay, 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 şart getdi. Və bu daşı görürsünüz, bu daşı Eren götürüb aparmalıdır şeyə. Deşiyə. Daha doğrusu qapı deşiyinə. Daha doğrusu qapı deşiyi nədir? Mən nə danışıram ala? Şey, divarda açılmış deşik yoxdur, əvvəldə dediyim bayaq. Bax onu bağlamaq üçün o daş lazımdır. Gözlə, qalx. Ay götünə niyə məşdirsən onun? Davay, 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 şart bir dənə peysərindən. Bu da getdi. Sumimasen, bağışda da, Yapon dilində nəsə bilirəm, sə arigatonu bilirəm, sumimasen bilirəm. Dattebayo yox, Dattebayo Naruto'nun soyadı deyim. Ohayo, Ohayo, Nisan. Komenasai var idi. Septemlə Yapon dili, gözləyin. Arigato gozaimasu, çox sağ ol. Sən mənim qəhrəmanımsan, Triginta. Gerək adımı Septem yazardım, soyadımı Triginta. Mən deyəsən tərsinə yazmışam. Və arada mən bu adamın çox gic-gic hərəkətləri ilə buna baxın, buna baxın, buna baxın. Buna, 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 buna. Muda, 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 muda. Qaq, bunun qolundan bir dənə. Uf. Nə qəşə kəstim, hə. Nə oldu? Hə, vəsio, getdi, hə, getdi, getdi, getdi. Nə qəşə oturdu, ona bax. Bəlkə çim-çim eləyəsən, gəlim. Yox, məndən ağıllı çıxdı. Əv! Və mən də burada fizika qanunlarının anasını ağlatmağa davam edirəm. Hə, bir dənə də şey, ifadə yadıma düşdü. Yamare kudasai! Qırmızı işarə var. Qırmızı işarə o deməkdir ki, uçdum bu tərəfə. Vızqırdı o qırmızı işarəyə. Dərsi yazmayan tələbələrini yemək üçün gələn müəllim. Aha, bu xiyara bax, mənə çönür baxır. Əslində mənə vaxt limiti verməyiblər o vaxta kimi gəlməlisən zat. Ona görə bu müəllimi aradan qaldırdıq, getdik. Ümid edirəm ki, mən gələnə qədər heç kim ölmədi orada. Ölsə də çox vecməyi. Aha, der Jan'ı qorucan hardadır? Jan, Jan, Jan badım Jan. Anı Jan? Ha, Jan o tərəfdə də. Nəsə eləyə bildim? Yox. Eləyə bildim? Hə, elədim. Material yığdım. Sadəcə o materialları istifadə eləməyəcəm, təbii ki. Çünki axotum yoxdur bir də eşələnmək orada. Hansı materialla nə düzətmək olur deyə. Elə bir kraft oyunu zaddır. Kraft oyunu deyil təbii ki. Ona görə vaxt itirməyəcəm ona. O, fil-fil o. Kimi yiyirsən, hə? Uy, bilə, nə, başıma dəydi, qol. Bir dənə də ayağından doğra. Getdi, ay, sağ ol. Dayan, hə, qarnı şişmiş bir dənəsi gəlir gözlə. Davay, təsbəh zərbəsi. Getdi. Uf, məməsindən qop vurdum bir dənə. Aha, Jan hanı amıq? Jan belə xırda şeylərə başın qatmamalıdır axı. Nə olsun dostlarını yeyirlər? Qoy yesinlər. Deməli, daşa ən yaxın yol qabaqdadır. Tutanlar yoxdur gördüyüm qədər. Pah, pah, pah. Epik qatışa bax. Hoppa. Bu xiyar hələ dönüşmür. Gözləyin, o dönüşəcək hələ. Kişin oğluna bax, of, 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 davay, daşı qucaqla. Vəsio. Niyə yalan deyəm? Oy, bil, nə oldu ola? Əyri tullandı. Titanlar arasında ən xoşladığım titan budur. Çox zor görünür. Çox cool görünür də yəni. Normal insan o daşı heç vaxt qaldıra bilməz. Yaxşı. Ves nəslin kökün orada yığılsa daşı qaldıra bilməzik. Qaldı ki, insan. Verin. Of. Uy bilə, gözünün altından bir dənə şart. Nəsə kəsdi. Aha. Eren qızıb. Missiya batdı. Buduzluq. Mən bilirdim. Gizlinin heç bir silah yoxdur. Yəni, Erenin gizlinin silah deyə təqdim edirlər. Biz batırdıq. Altımıza yox, missiyanı batırdıq. Erenin başı qaçdı, Eren özünü tanımadı. Eren oğlan hərəkət eləmədi, ona görə də şey elədilər. Gördünüz, Eren hücum elədi.
Bizim məqsədimiz böyük ehtimal bu titanları öldürüb Eren'in qazını almaqdır. Of, qarnının fizikasını gördünüzsiz? Heç mənim qarnım elə şey eləmir. Aha, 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 deyir sağ ol, mən indi sizə kömək eləyəcəm. Köməyin təpənə dəysin, Bertil. İndi başa düşəcəksin ya. Sən bir müddət sonra başa düşəcəksin. Davay bunda, davay bunda, bunda balacat cıplıdır, bunda bir dən qoy. Sö, getdik. Yol üstü Zakuska kimi də, yəni bir dən yol üstü gedirdik. Yolda elə bunu da öldürək. Fikir verin bundan bədənini, elə bil tərriyib hamısı yayın günündə. Tərri-tərri gəzirlər, iğrənc görünürlər. Aha, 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 aha. Daşın yanında və Eren qızıb. Hə? Hə, baza tikə bilər, hə? Tik. Nə oldu, nağardım, ola? Nağardın, nə cındır? Xiyara bax, ya. Hə, bə demirsən bu əlimdəki şeylərlə, seplərlə sənin götünə girib içərdən doğrayaram səni? Sep də deyil, bu kabellərdir, nədir? Davay, bunda, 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 bunda doğra. Getdi. Buna fikir verin, bir dənə başa üç nəfər girir. Havada toqquşurlar, amma necəsə öldürə bilirlər. Gəl bunun prisoskasına bax, gəl. Gəl, gəl, gəl. 2 manat 50 qəpiklik prisoskadır. Aha, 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 aha. Burada ətrafda kim var başqa? Bu xiyardır, donub qalıb, çaşıb bilmir nə qaçsın. Başa hara düşdüyünü bilmir. Başqa titanlar var ki, hücum eləyən. Hə, orada işarə var imiş. Burası da Eren hücum eləmir. Eren heç xəbəri yoxdur ondan. Gözləri zordur, fikir verir. Qırmızı olsaydı, lav zor olardı. Eren, tanımırsan məni? Bu dəqiqə özünü tanımır, qaldı ki səni. Ona özünü yumruq vuracaq, bax. Qoyun. Lom paket. Aha, indi bu belə oturacaqdı. Şey eləyəcək, fikirləşəcək də həyat sorğulayacaq. Və hər gün işdən gələndə mən də belə olam. Otururam hamamda, bax, belə lüt. Başım belə dirənirəm şeyə. Divara. Ha, Eren kimi otururam yerimdə. Belə. Aha. Olar şəkil çəkdirin bundan. Ha, beləcənəz. Aha, kimisə yiyirlər. Yox. Ha, gözdə, dayan. Ha, gözdə, burada adam yiyirlər. Aya, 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 sos yazıb, aya. Davay, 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 az qaldı, getdi. Aha, qəşək. Dayan, gözlə, orada anormal titan var, bax, ona bax. Eren'i qucaqlayır, Eren'i orada. Gəl, bunu bir dənə ayağından qoyaq. Allah, bu da oturdu da, bilət. Oturmağa vaxt tapdı, xiyar. Buna bax, ikincisi gəldi. Oturanı nətə qoyurlar. Eren öldü, amıq, Eren öldü. Bu nə qəngi bəngdi, Allah. Gözlüyün də. Getdi bir dənə. Uf, nə oldu, Allah? Nə oldu, ay, nə oldu, ay, mən bu adamı, ay, məndə burada vışqa var axı. Vışqa bayaqdan güllə atır, mən də deyirəm, bu kim, nədir partlayır. Qoy o vışqanı qucaqlasın. Şo, qullar. Ay, bax, hara, cındıra bax, hara geçsən. Bu ayaq ki, deyə, mən bunu öldürmədim ki, bunu sonra öldürərəm də. Xiyar gəldi, məni tapdı. Bunun götünə niyə meşdirsən? Heç bir nənə... Bu nə baş verir? Bu nədir bilə? Bu nə salatdır, ala? Nə baş verir, ala? O vışqanı mən niyə ora qoydum? Vışqan mənə mani olur, kömək eləməkdən çox. Eren'i yaladılar. Buna bax, buna bax. Bu niyə belə ləngi? Mən niyə hər dəfə əsəb yeyirəm bu oyuncu ilə? Aha, bu getdi. O, nə qarır, ala o? O niyə Eren üçün striptiz oynayır, ala orada? Bu nə private dance-dir, ala? Geta'da gedirsən, striptiz klub orada private dance var, ondan deyil bu. Ona bax, ala, nə qarır, ala bu. Bunu video fasonuna bax. Yaxşı, yarım saatdən sonra məğlub eləyə bildik bunu bir tər. Ha. Bu ölçür pitir ki, təsadüfən Eren doğramasın. Çünki Eren doğrasa, Eren ölər də, yəni. Aha. Bu, bilsiz nədir? Telefonu format eləmək kimidir də. Nəyisə səhv elədinsə, fisio.
Aha. Eren refresh oldu. Özüne geldi diyesen gözlüğün. Bir tane buradan. Aa, ne? Ananı öldürmek ne? Ne diyor al orada? Neyse bizim armin, daha doğrusu bizim yok Ermenilerin. Şeydi der ki Eren'i tırka vermeye çalışırken sen ananı yiyen adamla şeydi varlık öyle. Niye göstermiş sana hakim? Sen ananı yiyen varlıklar bu dəqiqə dostlarını yiyir. Sen ne oldu onların tarafından mı cezası oldun ama? Ha, bu option bu da kızdı. Ha, bu kişinin oğlu Eren özünə gəldi, başladı daşımağa, şeyə düz o dağılmış divar tərəfə. Və bunun olmayan təsərrüfatını bizə göstərirlər, təbii ki. Bunun bu kişi kimi daşı qaldırıb aparmağını, Mikasanın ona heyran baxmağını, Erməni yenə nədən narazıdır, nədənsə. Bu elə danışır ki, alt yazını oxumasan elə bilirsən ki, narazıdır nədənsə. Şüvənliyinə salıb. Vay bilə, kimsə yedilər, hə, kimsə yedilər. Burada da var, o material var. Titanların dizində material nə gəzir? Mən bir dənə onu izah edeyim. Uşaqlar, tema bilsiz nədir? Bu dəqiqə heç cür bunların boynun arxasına yaxınlaşmaq olmur. Cındırır mənlə fırlanır. Buna. Davay, doğrayıb peysərindən. Getdi biri. Heç cür yaxınlaşmaq olmur bunların boynun arxasına. Çünki boş ərazidir. Nəysə, Eren burada getdiyi müddətsə sizə xatırladım ki, bizim Zone 37 adlı qapalı Discord serverimiz var. Müxtəlif maraqlara sahib insanların birləşdiyi bir yer. Server qapalıdır, səsli qeydiyyat var. Səsli qeydiyyatdan qorxmayın. Sadəcə sizin fake profil olmadığınızı təsdiqləmək üçündür. Və heç bir şey. Animeçilər üçün VIP zonumuz var, kitab oxuyanlar üçün kitabxanamız var, böyük hansındakı qaviyar sağ olsun, moderatorlar sağ olsun, 600-dən çox kitab var, Azərbaycan və Türk dilində təkcə, yəni siz fikirləşin ki, Rus dilində də limitsiz var da, yəqin ki. Daha doğrusu, istədiyiniz kitabları orada sifariş eləyə bilərsiniz, pulsuz təbii ki, sizə elektron kitablar tapıb verərik. Və mən bunun götü o qədər yekədir ki, mən bunun qolunu kəsəmirəm. Hə, bir də ən əsas da odur ki, serverimizdə oyunçular çoxdur və oyun otaqları var. Hər oyuna məncə özünüzə yoldaş tapa bilərsiniz. Discord linkini təbii ki, siz videonun təsvirində tapa bilərsiniz və ya mənim kanalımın hansı bucağına, küncünə baxsaz, hər yerdə link qoymuşam. Özüm də həmən serverdə oluram, mənimlə ünsiyyətdə olmaq istəyənlər də qoşulsun özəlliklə. Arada söhbətlər falan eləyirik bir yeri yıxışıb və uff, nə dəydi. Aha, gəldi Erenə baş əyməyə. Getdi bu da. Elə yaxşı ki, başını əydi, rahat öldürdüm. Bu cıqanaları rahatda öldürmək. Bir udarıq canları var da, onsuz da. Bu, əsas bunlar deyib. Buna bax. Qarın nə boyda, özü nə boyda. Aha, indi, aha. Təbii ki. Ya bunu ayağından doğrayaq, yaxşı. Getdi. Qabdan bu yerə uzansın. Və mən bunun götünə niyə uçub girirəm? Ax, kişinin oğlu daş daşıyır. Fəhlədir. Sizə deyim də sizə, Attack on Titans-da animedə, animenin bir yarısı insan ölümüdür. İkinci yarısı Erenin titan kimi fəhləliyindəndir. Of, kayf. Üçüncü yarısı da Fəhlənin qısası adlı kod adında bir daha doğrusu Fəhlənin həqiqəti. Yox, Fəhlənin nəyə gedir? Allah, Fəhlənin planı deyək də, nə bilim. Of. Təzə iş yerlərinin açılması planı. Üçüncü hissə budur. Niyə yeni iş yerləri? Çünki Afrika, başa düşəcəksiniz animeyə baxsaz. Daha doğrusu anime davamı çıxsın, ondan sonra baxın, bilin. Manqanı oxuyanlar başa düşər də, niyə? Hər kəs
sizin qurbanınız boşuna deyildi. Bugün ilk dəfə insanlıq titanlara qarşı qalib gəldi. Ah, bax, mən də titan idim də, titanla kömək elədim. Titanla şey elədiniz də yenə, qutduz. Hə, oy bilə. Salam. Necəsiz? Uf, geçdi. Hə, bu Kapitan Levi'dir. Dediyim kimi, 12-19 yaş arası cinsindən asılı olmayaraq hər kəsin crush-ı. Cübbulu balaca bir dənə qədədi, burası çox güclüdür. Bunun gücü bilsiz kimlə müqayisə oluna bilər. O, evə bir dənə ağcaqanad girir, tutmağa çalışırsan, amma hər cür qaçır səndən. Bax, onu kimi bir şeydir bu. Levi oyandı və mən Levi'ni öz komandama götürə bilirəm, qul kimi işlədə bilirəm. Aa, bu məni qul kimi işlədər, mən bunu yox. Ona görə qoy, mən gedim sakitcə. Missiya verməyib bizə onsuz da. Aha, ermənini yiyirlər deyəsən, gözə. Məndən olsa deyərəm, bırax yisinlər, amma sujet xəttinə görə xilas eləmək lazımdır. Bunun adı nədir Allah yadımdan? Petra. Petra, hə, Petra, hə, Petra. Petra. Əslində bunu xilas eləməyə mənası... oy, pardon. Doğru, Allah, Petra da ağzındakı, hə. Petra, bilirsiniz nədir? O 20 qəpli quru sup var, Rolton falan. Bu da Petra, 33 qəpi zatdı, nədir bilmirəm, axırıncı dəfə yadımdan çıxmayacaqdır. Bizim vaxtımızda 20 qəpi idi. Ya 10 qəpik bilmirəm, yadımdan çıxıb gəl. Quru-quru yiyirdik alıb. Prost, indi Petra kasıblar üçün idi də bizim zənnimizdə. Biz də kasıb olduğumuz üçün Petradan alıb yiyirdik. Həm də ki, mağaza Rolton gətirmirdi. Onda market söhbəti elə də yox idi də. Eh, var idi vaxtlar. Oğraşdır Levi bizim komandada. Özü də S+ yazıb ona. Hələ indi fikir verirəm, ala. Allah, bu məni qul kimi işlədər, mən bunu necə işlədə bilirəm? Mən buna necə əmir verə bilirəm, vabşi? Bunu mən hansı, titanın götünü işarə eləsəm belə, inanırsınız, çerez götü öldürər də titanı. Levi. Girər içərdən belə vertolyot kimi, vrrr, elə-elə, doğruya. Bu kimdir, ala? Oh, nə bax? Nə hardım, ala? Bu mən elədim. Sən onunla bir yerdə elədik. Nə oldu, hala, heç nə görmədim, nə oldu? Hə, Levi ilə ikimiz kombo elədik də, ikisini bir yerdə öldürdük. Super idi ki, hala, prosto xərtə, prosto oyunun ortasına bəhm, oyunun içində poxda, yəni hansı bucaqdan tutdursa kameranı, heç nə görmədim. Və ona bax, bunların cooldownuna bax, 120 saniyə sonra işlədə bilərəm Levi'ni bir də. Aha, burada bir dənə anormal var, orası anormal o qədər hündürdü ki, ona peysərinə çatmaq üçün. Aha, Petra ilə kombodur. Allah, getdi, şart. Nə oldu, Allah? Ölmədi bu, nəcəb. Amma yıxıldı. Kişi kimi dözdü. Sən olmayan kişiliyinə. Getdi, Levi. Oh, gördünüz, mən sizə demişdim, ağzından girir, mədəsindən çıxır doğruya. Yo, gördünüz, Levi bir udarı öldürdü, yəni bir dəfə öldürdü. Levi'nin sizə hekayəsini danışım. Bu yetim idi, iki nəndə başqa yetim dostundan bir yerdə qalırdı. Bunlar göndərirlər hansısa, məcbur eləyirlər, qoşulsunlar bu kəşfiyyat ordusuna, bu kəpənəklərə, kəpənək nədə, şey, quşlara. Bu arxadakı işarəni görürsünüz, belindəki. Onlar ora qoşulandan sonra dostlarını yiyirlər. Gözü qabağında. Birini gözü qabağında yiyirlər, o birisi gələndə yiyilmişdi. Hə, bir dənə başı qalmışdı dostunun birini. Hə, o da Levi vaxı cıbbulu deyə digərənin yanında. Hə, o da heç nə, o qədər şey olur ki, başı qaçır, adam olur, super puper titan məhv eləyən. Aha, bu bizi tərifləyir, sən bizlə bir yerdə zırt pırt, yaxşısan, zorsan. Sən yaxşı əsgər olasın zat deyir, qoşul bizə, yəqin ki, onsuz da sizdənəm də.
Bu da belə getdi. Aha, Eren Titan formuna dönüşdü. Şeylədi. Girdi, deşik bağladı. Amma eyni anda da belə bir Titanın varlığı, yəni insanlara kömək edən Titanın varlığı insanları şoka saldı. Və debata başladılar ki, yəni lazımdır mı bizə bunu istifadə eləmək? Missiyadan sonra Eren'in polis, hərbi polis gəldi götürdü. Zaşari Eren'in taliyini həll eləməyə çalışdı bu ortadakı Şaxta baba. Ya da çalışdı deyəndə onun əlində idi de, çünki hakim buydu. Və mən orada həmən o məhkəmə zalındaydım. Hərbi polis deyirdi ki, Eren öldürmək lazımdır. Amma bu quşlar komandası deyirdi ki, yox, lazım istifadə eləmək Eren gücündən. Kəşəli onu da öldürərdilər. Həm, deməli nə deyir? Deyir, özünüz həyatınıza, həyatınız üçün mübarizə aparmaqdan qorxusunuz, imkan verin, mən eləyim. Deyir, prosta soxun içinizə və mənə güvənin, mən sizi qələbəyə aparacam. Davay, silah, hazır elə. Of, of, həmən o məşhur səhnə. Of, nə pisdəydi ola. Mikasa'ya bax, əsəbləşdi. Sakitləş, lazımdır bu, hamısı teatrdır. Eren'ə nə var? Onsuz da Titandır, hər yerini bərpa edir. Bu arada, hə, Titan özlərini bərpa edə bilir, axı Titanlar. Eren'də də o güc var, o da özünü bərpa edə bilir. Mənim şəxsi təcrübəmə görə, ağrı insanı ən yaxşı öyrədən şey, təlim keçən şeylərdən biridir. Yaşam, sən indən sonra mənim tələbəmsən. Titana dönüşəndən sonra 20 dənə başqa titanı öldürdü, gücün bitənə qədər. Əgər düşmən olsaydı, o bizə daha çox problem yaşada bilərdi. Bunu öldürmək istəyən adamlar biraz yaxşı fikirləşin. Ki, həqiqətən öldürə bilərsiniz onu siz. Əslində, burasını düz deyir. Lazım olsa dönüşüb hamısını yiyərəm. Daha doğrusu, yiyər Eren. Mən Eren deyiləm bu oyunda. Müdür, mənim bir dənə təklifim var. Gəlin, Eren'in titan güclərini istifadə eləyək. Düzdür, təhlükə yaradır daim olaraq. Amma gəlin, istifadə eləyin. Levi'nin əlinin altına bıraxaq. Levi idarə eləyəcək Eren'i. Və onu kəşfiyyata göndərək. Ha? Levi, bacararsan bunu idarə eləməyi. Mən bunun anasını Eren'i veririk quş rejiminə. Ay bilə, quş deyilə o kəşfiyyatçılara. Eren'i verirlər kəşfiyyatçılara rəsmi olaraq. Və Levi də onu öz suçqasına çevirdi. Hə, hamınız eşitdiniz də, yəni hərbi polis nə dedi. Qərar aldılar ki, Eren bizim kəşfiyyata qoşulur. Eren yeyir, bəli, cənab, sizin xidmətinizdə. Eren hal-hazırda insanın son ümidini təmsil edir, titanları məhv eləməkdə. Onun birinci məqsədi hal-hazırda onu sübut eləmək ki, həqiqətən də qalib gələcək titanlara. Kapitan Levi'nin suçqasıdır Eren. İndən sonra Eren'ə heç kim dəymir. Yoxsa? Hə, bizim dostumuz burada nə edir? Məni nəzərdə tutur. Hə, əslində... Kəşfiyyatçıların arasında biraz boşluqlar var, yəni adam çatışmamazlığı. Biz də onu gətirdik də, yəni. Gəlsin bizdən işləsin. Amma, brat nədir? Bəs, normaldır səncə bu təzə yaşıl əsgəri gətirmək? Kef ilə, düzəldərik, həll eləyərik hamısını. Oh, Eren özü gəldi, yaxınlaşdı bizə. Ala, burada deyir o qədər dal... var ki. Yaxşı ki, sən varsan burada. Sən onlardan deyilsən demək istəyir. Hə, eşitdim ki, hancı səni şəxsən seçdi. Davay, sağ ol.